Kanala abunə olmağı və bildirişlər açmağı unutma. Salam dostlar, mən həmişəki kimi Turgin Təsəbdəm və kanalıma xoş gəlmisiniz. Bilirəm, çox belə anormal oyunları sevirsiniz, dəhşət çox sevirsiniz, baxış sayılarından baxıram, görürəm. Ona görə də anormal oyunlardan daha çox oynamağa qərar verdim. Və bugün oynadığımız oyunun adı Superliminal. Subliminal sözünü oxşuyur, amma sub deyil, superdir də. Yəni, subliminal liminalın altındadırsa, superliminal liminalın üstündədir. Liminal orada nədir bilmirəm. Google-da yazıb baxarsınız. Oyunu türk dilinə qoydum, ona görə heç bir şey qarmayacağım. Oyun bəzi adamlarda... Nə, getdi, oxuyanmadım. Özünüzə şübhə eləyirsiniz, samniyən eləyirsiniz özünüzdən tez-tez. Bütün problemləri böyüdürsünüz beyninizdə. Ya 2020-də yaşayırsınız, ya da ki probleminiz var. Heç bir şey, nəsə hansısa, hansısa reklamıdır. Tibb mərkəzinin reklamıdır, alt yazını oxuyun da, yəni, mən tərcümə eləmirəm. Deyir, xəyallərinizi gerçəkləşdiririk, deyir. O, yaxş. Yox, açıldı. Daha standart olaraq WASD sağ-solu falan, yəni WASD dediyimiz WASD. Term of Service imza... Nə? Oxumamış imza attıq nəyəsə, vəsio. Getdi, götümüz əldən getdi. Ev ipoteka, arvat boşandı. Nədə bura? Bura deyəsən tibb mərkəzinin içindəyik biz elə, hə, yücə gəlmişik. Nədir, şahmat? Aha, götürə bilirəm. Perception is reality. Götür. Perception nə? Qavrama reallıqdır. Perception. Perception nədir? Gözlüyümdən internetdə baxım. Gözlüyün. Dəqiq qadın deyəcəm sizə. Bu çox vacib bir nota oxşuyur. Ona görə deyək. Hə, düz dedim. Qavrayış reallıqdır. Götür. Götürdüm, attım yerə. Dog. Bu boyda deyil də axı. Bülə. Nə baş verir Allah. Bu balacay də axı. Özmə. Bu nə baxı pulutu bu. Buna bayındı. Ayda, kəş bəzi orqanlarından belə eləmək olsaydı, bir çoxunun işinə yarayardı. Mag, bu arada sənin işinə yarayardı. Ay bilə, oğraşdı oyun temadı, buna bax. Qoy görə araya kim böyüyür bu. Balacalandı. Mənə maraqlıdır, bu hərəyə kim böyüyəcək? Nə bax? Bu balaca qaldı, qoy bunu da çeyləyək. Böyüdək. Mənə bax. Dema, deyə. Yaxşı, davam eləyək gözdə. Oy, bilə. Bunu bildim söhbəti. Bunu da uzaqdan götürmək lazımdır, hə? Balacalaşdırmaq üçün. Of, gördünüz? Bu cür anormal oyundan hər şey gözləmək olar. Deməli, oyunun ilk dəqiqələrində gördüm ki, peşman deyiləm oyunu yüklədiyimə görə xeylə eyləncəyik burada. Çıxış yolu buradadır, gedək. Burada başqa nəsə götürmək lazımdır. Somnasculpa qoş gəlmisən. Oxuyun da altını. Tərcümə eləməyə ehtiyac yoxdur yəqin ki. Bilinçli rüya halimiz deyəsən yuxudayıq, hə? Babalacalaşdırıq hamısını uzaqdan belə götürüb. Qapını açdıq, gördünüz? Burada nə var? Şahmat taxtası. Böyülə bilirik. Bunu da böyüttük. Yaxşı, gəb elə eləyək onda.
Böyüttük bunu. Hoppanabilirik. Hoppanırıq. Biz o keçdik. Vəssalam. No object. Əşyalar. Bu tərəfdə əşya aparmaq olmaz. Olmaz aparmaq əşyanı. Ha, bıraxmır. Əşya ilə bıraxmır. Yaxşı, gəldim. Hə. Deyir ki, bunun üstündə dur, keçək. Portal. Adi portal oyunu da bildiyiniz. Portal oynuyorduk. Vəssalam. Vəssalam. Buradan da bizə kimsə baxır 100%, bir tərəfli güzgüdür. Bura gəlməliyik elə, buradan onu da kubikə götürməliyik. Biraz böyüdək kubiki. Biraz da böyüdək kubiki. Tak. Kubiki biraz da böyüdək. Ooo, böyüdük. Tak, burada obyekt lazım deyil də, hə, obyektsiz keçməliyik, əşyasız. Tak, save olundu, save olundu oyun. Təsdiqləndi, Buna baxım dənə, temaya baxın. Şəkil çəkiblər. Deməli, və bəşim, bildiyiniz narkomaniya oyunudur. Tak ki, ehtiyatlı olun. Hər şey baş verə bilər bu oyunda. Nədir, burada nə lazımdır? Onu götürdüm, hə. Narım. Oranın üstünə qoyum, yaxşı. Qoydum. At. Döndürmək üçün sağa tıqlayıb basılı tut. Yaxşı, sağa pendirin bir hissəsidir. Yaxşı, hə, bildim. Və narım indi. Hə, başa düşdüm. Babi, siz nə edirik? Babi, belə bir şey edəcəyik. Hə. Burası bunu böyüdək, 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 böyüdək. Otaq boyda pendir. During eyelids, you will lose the ability to awaken suddenly due to realizing that this is a dream. Evidence, I have already informed you that this is a dream. You did not wake up. Allah heç nə deyir bu şey çərçivəsində, eksperiment çərçivəsində siz yuxuda olduğunuzu başa düşəndə yuxudan ayılmayasınız. Məsəl üçün, indi sizə dedim ki, yuxudasınız, amma ayılmadınız. Yuxudayıq deməli. Və bizi eksperiment eləyirlər bizlə. Heç bir şey, əla. Belə elədik, vəssalam. Bunu mən necə eləyirəm bilmirəm də, yəni hələ də bilmirəm necə eləyirəm. Vabşim, başa düşürsünüz, elə bil hər şey bizim gördüyümüz kimidir. Dream soda. Dream soda, green soda, diet soda, random soda. Real həyatda yeməklə belə eləmək olsaydı, day. Bir dəfə bişirərdim, bir həftə yiyərdim. Nəsə arxa fonda dedi adam. Bilmədim amma nə dedi. Buradan gəldik, buradan. Düymə içərdə yoxdur. Düymə burada var, bax burada. Amma, bax bu kubiki yətirək bura qoyaq. Sodan da götürür özümüzlə. Burada şüşənin biri qırılıb. Və orada bir dənə düymə var. Burada da bir dənə kubik var. Məntiqə görə nə eləyirik? Hə, vəsio, qoydum, ala. Ah, yuxarıdan keçirmək olurmuş. Tak, bu nədir burada? Meyvələrdir bu. Meyvələrdir. Və hər yerdə yenə şaxmat. Və nəsə burada yollar qarışır. Tak, mən incə nəz burdan girmədiyim. Nə? Hə, girdik. Burada almalar. Nə?
Başa düşmədim. Yox, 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 lazım deyil, onlara girəs deyilmidir. Hə, bir düymə, iki düymə. Bu buradakını açır. Ha, başa düşdüm. Ha, başa düşdüm, başa düşdüm. Biz siz nə eləyirik? İndi görəsiz. Bunu eşşək boyda eləyirik. Eşşək boyda eləyirik. Bu hər ikisini tutsun. Bax, belə eləyirik bunu. Belə eləyirik. Belə eləyirik. Bax, birini tutdu. İkisini də tutdu. Aşmam. Ay belə açdı. Davay, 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 davay. Açmamış, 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 açmamış. Açdı, vəsə. Nazik tanıma için beləhlə nə qarım? Bələhliyim, kimi bələhliyim? Nəsə deyir, başa düşmürəm nə deyir. Mən nəsə burada divara fikir verim, belə... Belə... Yola verdi yığıblar. Ustaların pulunu axıra kimi verməyiblər elə bil. Belə yola verdə olub. Amma sən deyorsan pendiri buradan çıxartdım, qoydum bura. Başqa nə var orada? Çıxış da oradan. Burası sual. Mən oradan oraya keçməyə necə ki? Məzələnsiz, hə? Mənə elə gəlir ki, mənə elə gəlir ki. Bilirsiniz nə gəlir, bilmirsiniz nə gəlir. Ba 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 ba, burada bir tema var. Alınmadı. Yox. Mən fikirləşirəm razqonla ora qaçaq. Pendir be, xiyara bağa pendiri səhv tutur. Nə? Mən bayaqdan bunu açmağa çalışıram. Sən nə bunlar yıxılırmış. Bay sənin ananı. Bu burdan dururmuş, saxlayırmış. Mən də deyirəm, niyə şey olmur, sökülmür. Dağılmır. Nə var buralarda? Bunların hamısı dağılırmış. Bir dənə ondan başqa hamısı dağılırmış. Mən o loh kimi bayaqdan yarım saatdır pendir böyüdürəm, atıram. Və burdan da çıxır. Blə! Oyandıq. Səviyyə loading olur. Səviyyə yüklənir indi. Nə oldu? Day böyüdəmirik. Oyandıq. Yox ələ. Nəncə yox. İndi biləcəyik. Bilmirəm nə qayırırıq, bilmirəm nə edirik, prosto basıram. Hara basılırsa basıram, həmişə kimi. Tak. Fonar falan yoxdur, yox, yalnız da lazım deyil. Və çox belə maraqlı həzin mahnı başladı. Həzin dediyimiz belə aristokratik mahnı. Some doors are best left closed. Bəzi qapılar açılmamış qalsa yaxşıdır. Of, ibrətamiz sözlər. Bilmirəm, nəyəsə görə açdım rubilniki. Bunu da açdım nəyəsə görə. Burada nəsə var maraqlı? Yox, yoxdur. Bəzi qapılar deyir açılmasa yaxşıdır, amma biz açmağa cəhd edirik də yenə də. 8 ort, bu vabşi. Bu çölə çıxışdır. Çölə çıxmamışdan əvvəl, gəlin bir dənə buranı incəliyək sonra. Nə? Nə? What the fuck? Nədir? Nəysə, daq, qaydaq belə. Burada bir dənəsi də var. Açaq, açaq, açaq. Qaydaq bəki nəsə oldu burada.
Yox, heç nə olmadı təbii ki. Bəlkə hansısa qapılar açılır mən o rubilniki vuranda. Ala, belə qapı açılır. Bütün əsəb oldum ya oyuna. Exit temporary. Aaa, çıxış mı həqiqət olaraq yerini dəyişib. Mən də gördüm da yerini dəyişib. Tak, bağlıdır bu. Burada nəsə var götürülməli, yox. Qapı açılır, açılmır. Mən də bunu boşaldıram heç nə. Bunu da açıram. Bu... Bla. Belə uzaqdan çıxışa oxşuyur da belə yaxınlaşırsan ki... ki blət bu nədir də yəni? Bunu tikən ustanın əlinə Tak. Aha. Başa düşdüm. Burdan sadəcə divar, prosta gəlirsən, sən demə ni divar. Və açdım, yenə nəsə yükləndi və burdan sonra əşya aparamırıq, save dolundu. Və bu pisuardır bu. Yox, ala pisuar qapıların ortasında olmaz. Mənə elə gəlir ki, çıxışı özümüzü özümüzə yaratmalıyıq. Və bunlarla. Yəni, başqa məntiq tapamıram. Əsasən odur ki, domino kimi salmayım hamısını. Və onu deyən kimi onu delədim. Zato, zato indi çıxa bildik. Gəbdən bu tərəfə. Qəşək. Qəşək, qəşək, əlayam. Bu nədir? Jurnallar. Pis-pis jurnallar deyil yəqin ki. Və təbii ki, yolun o tərəfinə keçməliyik. Daha doğrusu, şeyin o tərəfinə. Binanın. Binanın o tərəfinə biz keçəcəyik. İndi bunu böyüdərik. Aaa! Alındı. Ye, bunny hop, blə. Mahanı qutusu. Salam, adım Glim Pierce'di, o sənin özəl olman haqqında nəsə, mən super özəlləyəm sən demə. Hə, xəbərlər yoxdur ki, haradayam. Amma onun üçün də işləyirik. Aha, biz deyəsən eksperimenti çərçivələrdən çıxarmışıq, yəni bu oyunu basıb xarab elədiyimiz kimi. Tak, burada bunun üstünə, bunun üstünə və ev. Və musiqi davam edir və rubilniki yenə açırıq. Tak. Ora getməyək. Çıxış buradadır. Yaxşı. Deməli, bizi yuxarı qaldıracaq nəsə tapmalıyıq burada. Tutdum. Tutdum, tutdum. Blə, bu nə narkoman oyunda la? Tak, bunu götürürük. Tamam, gözlə burada bəlkə maraqlı nəsə var. Özə nə qış eləyirik? Pırt, pırt. Oy, bilə, yaxşı, balacalaş, balacalaş, həyəcanlanma. Tak, əsas məsələ indi bunun üstünə tullanmaq. Tullandıqla. Nə rahat çıxırıq, ya? Bu nədir belə bu? Poxdu, nədir burada sürtüblər? Nəyinsə parçasını oxşuyur bu. Bunun parçasını oxşuyur, bax. Nə? Tak, orada bir dənə kubik görürəm. Tak, rubilnik falan var. Rubilnik, yoxdur rubilnik. Tak, burada mən kubik görürəm. Bu kubiki tamamlamaq üçün nəsə burada gül, gül. Bu gülü qoymaq lazımdır yəqin ki. Sual, o gül hanı? Tak, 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 gözdə görək. Aha, aha. Aaa, baxış bucağından hər şey asıldı. Fikir verin. Tada! İndi buna baxın, indi buna kubik gələcək, bax, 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 kubik gələcək, bax. Bax, gəldi. Nə? Oy, bilə, kubik deyilmiş. Yaxşı, kubik deyilmiş, gəl, onda belə eləyək. Bu 1, bu 2, bu 3. Vəsəl, vəssalam. Oyun öyrədir ki, baxış bucağından çox şey asıldı. Ha, məsəl üçün, biz çıxışı baxış bucağından asılı olaraq tapacaq. Çıx görün belə. Aha, tapdıq.
Ne? Ne? Bura harada açıldı? Və mahnı qutardı şükür. Mahnı eləmişdi dayıcə məni. Növbəti səs yazısı. Hello. Salam, adım Glenn Pierce'dir. And I'm just popping in to give you. Harda olduğun haqqında qısa məlumat verəcəm sənə tezcə. Hələ də bilmirəm. Müəllim məndən dərs soruşanda qısaca izah eləyəcəm, bilmirəm. Nə dediyini heç qulaq asmadı məsələn də çox bomba zarafat eləmək istəyirdim ona görə. Fikrim ora yayıldı və başqa yer çıxış yeri düymə. Ha, işləmir düymə. Davam eləyək. Və burada nədir? Şıx. Aha, yenə şəkil söhbəti. Yaxşı. Aynalar, pəncərə yansıtma. Aha. Bu J fiqurdur. Şahmat fiqurudur. Burası hansı fiqurdur bilmirəm, çünki şahmat oynaya bilmirəm və biz yuxarıdan baxmalıyıq buna, bunun işləməsi üçün. Yaxşı. Bəs biz yuxarı necə qalxaq? Əsas məsələ. Aa, kubik. Kubikimiz var burada. Davay, ver görüm kubiki. Ay, sağ ol. Bunu belə eləyirik. Burası da indi... Aa, çıxdı qala. Dedim, indi çıxamayacaq. Tak, əl vurma deyir buna. Təbii ki, əl vururuq, amma əl vurmaq olmur onsuz da. Tak, şahmat fiqurunu niyə niyəcəyik belə bu arada? Həh, oldu şahmat fiquru. Nə var min şahmat fiqurunu? Bəh. Bəh. Bəh, bunu gözləmirdim. Və çölə çıxdıq, ha? Yaxşı. Çölə çıxdıq. Burdan sonra nə? Yox, çıxmamışıq. Nə? Ay, alə, nə cübbülü, nə şirin qapıdə? Səsə baxın, səsə baxın. Lüp. Ha, yenə səs yazsın. Görə bu nə deyir? Dr. Glenn Pierce adım. Səni hələ də tapa bilmirik. Allah heç nə, şura altını tırkalamağa çalışacaq ki, sən oyanasan azaz. Oyanmağa çalışırıq. Hədəfimiz oyanmaqdır bu oyunda. Oyunun adı qısaca hər şey göründüyü kimi deyil. Hələ də buraya kimi gəldik, nə armaq lazımdır burdan sonra? Bəlkə hardan sənə isə baxmaq lazım deyəsən, hansısa bucaqdan. Ya nə isə açmamışıq, dəyməmişik bəlkə. Yuxarı çıxmağa babdan yer var, amma hardan tutaq da? Yəni, nəsə lazımdır bizə ki, onu böyüdək, nə bilim, uzadaq eləyək. Aha, nəsə gördüm. Ay! Ayı götürdük, sən öl, ayı götürdük. Qoyduğumuz yerdə qalır ya, prosta. Məsələ odur. Nə dala bu? Ayın üstünə çıxdıq. O deri. Sevgilim, mənim üçün nə qararsan? Sənin üçün ayız adı salaram yerə, ala bax. Ay, cubbuluymuş. Bir dənə film var, şey, qızıyom adı nədə, ala. Şey oynayır, özdə, Jim Carrey oynayır, ayı tutur belə iplə dartır, ulduzları falan şük-şük-şük eləyir. Onu, özüm ondan hiss elədim özümü. Burası da bir dənə sual var, bunun üstündə nəsə var. O necə salım aşağı? Və yenə səz yaz. Hə. Salam, adın Dr. Glenn Pierce-dir. Və sən başın xarab olub. Please don't interact with anything that strikes you as psychologically significant, as we will no longer have any way of controlling it. For example, if you see your parents, please punch them in the face as hard as you can and immediately run away. Allah heç nə deyir, sən başın xarabdır. Poğa-poğa qatmışlıq, indi düzəldə bilmirik. Sən psixologiyana təsir eləyə biləcək bir şey görsən, qaş da oradan yəni. Deyir, məsəl üçün, valideynləriniz adını görsən, valideynlərin özünə yumruq vur, qaç. Ah. Bıy? Bıy?
Aha, poxu poxa qatdıq. Aha, çömələ də bilmirik. Tabağa keçək görə. Uy, bilə qapın yekəliyinə bax. Ala, çox balaz olduq. Gözdə la, yox, çox balaz olduq. Belə eləyək, okeydir mi? Məncə okeydir. Boyumuz biraz balaz oldu. Bax, özümü təxmini belə hiss edirəm. Özümü təxmini belə hiss edirəm. Tak, tak, gedək görək. Gir görüm, başa metrə dəymir ki. Bax, özümü, həmişə özümü belə hiss edirəm təxmini, yəni yuxarıdan aşağı baxanda.